şəlalə kimi axır. Buralardan da bir başqa axır. Xırdalan şəhərinin Mehdəstə adlanan ərazisində Qaçaq Nəbi küçəsindəyik. Qeyd edim ki, bu küçədə əsas problemlərdən biri kanalizasiya xəttinin üstü açıq formada axıdılmasıdır. 98-ci ildən burada yaşayırıq. Bax, gələndən bir 5 il sonra bu vəziyyətdə yaşamışıq. Bütün sular bura axıdılır da, burada dəri zavodu da var, onun da suyu gəlir. Bax, o dərinin iyi gəlir elə bil ki, burada aşılanır orada. Yəni ki, yayda burada tura bilirsiniz ümumiyyətlə? Xeyr, xeyr, yayda heç çölə çıxa bilmirik. Ağcaqanadın əlindən dayanmaq olmur. Hər yerə də müraciət eləyirik, gedir, yığışırıq, gedirik icraya. Səhər gələrik, bir sügün gələrik, heç bir nəticə yoxdur. Bu durpalarda biz özümüz, cəmaat özü, qonşular yığılıb salıblar ki, heç olmaya qapımızın ağzıdır. Suyu görməsinlər, uşaq keçəndə, gələndə yıxılır. Əvvəllər də axırdı, ancaq yağış yağanda, indi bütün gün axır. Yağdı, yağma, fərqi yoxdur. Yolla keçənlər görsən ki, burnun tuta-tuta gedir. Maska ilə nə qədər biz yaşayaq? Biz də istəyirik insan yaşayaq. Biz bura köçəndən 2 dəfə evimizin polunu dəyişmişik. Vurur evin altına dolur, pollarımızı çürüdür. Bəli, torpaq oradan alındı, bu burada alçaqda qalıb. O şirkətdə doldurub qardaşı. Şirkət şəhərdən o yandan. Köhnə meh kolonun qurunt suları üçün olub. Üçyüzlük durbadır. Təzən cəmaat bura tualet qoşandan sonra Azər su gəldi, qabağın bağladı, qoşdu 200-lük durbaya. Hamı su ilə işləyən müəssisələr sonra su ilə görə gəlib burada tikilib. Onların kanalizasiyası da buradan axır ustası. Buradan axır, hamısı da yüksək atmosfer nasosla vururlar, xət çatdırmır. Pilusa o vaxt magistral yolu çəkəndə altdan körpü qoyub bütün o təpəciklərin suyunu ötürüblər bura. Da bu haradasa dəyişib 500-lük durba olmalıdır. Burada nə qədər əhali yaşayır təxminən? Təxminən buradan bu liniyada harada 60 ev var. İyi qoxunadır, burada mənim qapımın ağzına baxın, bir belə hörmüşəm. Su qalxır, düz buracaq. Mənim həyətimə maşın girmir, özümüzdə tullanır. İndi keçəndə baxasın. Qaçaq Nəbi küçəsindəki sakinlərin iddiasına görə ərazidə kanalizasiya suyunun daşması və ifunət iyinin daha çox yayılmasının əsas səbəbkarlarından biri də məhz Hökməli dairəsi adlanan ərazidə dəri sexi müəssisəsidir və biz hazırda həmin müəssisənin qarşısındayıq. Salam əleyküm. Salam əleyküm. Bir dənə zəhmət olmasa bir dənə gələrdiniz. Salam əleyküm. Rəhbəriyyətdən kim var burada? Ümumiyyətlə müdiriyyətdən məsələ ilə gedir. Bir dənə zəhmət olmasa gəlsin də. Gəlsin zəhmət olmasa. Hal-hazırda içəridə olmaqlarına baxmayaraq yenidən qapını arxadan bağladılar və açmadılar. Məlumat vermək istəmədilər. Sözü gedən dəri sexinin fəaliyyəti ilə bağlı aidiyyatı qurumlardan münasibət öyrənməyə çalışdıq. Abşeron rayon icra hakimiyyətindən ərazinin Binəqədi rayonuna, Binəqədi rayon icra hakimiyyətindən isə Abşerona aid olduğu deyildi. Şikayətçilərin imdadının hara qədər gedib çıxacağını deyə bilməsək də, ifunət qoxusunun hər yana yayıldığı bəllidir. Mövcud problemlə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Cəbrayıllı Baku TV-yə bildirib ki, həmin ərazidə mərkəzləşdirilmiş kanalizasiya infrastrukturu qurulmayıb. Tullantı sular bəzi yerlərdə üstü açıq kanalla axıdılır. Qurum sözcüsü onu da qeyd edib ki, sözü gedən ərazidə master plan üzrə kanalizasiya infrastrukturu yaradılacaq. Bununla da sakinlərin problemi aradan qaldırılacaq. Nəzərdə tutulan tədbirlər planınınsa dəqiq nə zaman reallaşacağı bəlli deyil. Bəlli olan odur ki, illərdir təmiz havaya həsrət qalan sakinlər ifunət içində yaşamağa məhkumdular.